Dünyada baş verən qeyri-adi fəlakətlər. İtaliyanın San Pier bölgəsi ilan işğalı. San Pier bölgəsində yerləşən Mont Pele dağında olan vulkanlar 1902-ci ildə püskürməyə başladı. Lakin nədənsə orada yaşayan insanlar yerin titrəməsinə heç əhəmiyyət vermədilər. Elə həmin ilin may ayında göydən sanki tütün yağışı yağmağa başladı və ətrafa dəhşətli küçük qoxusu yayıldı. Baş verən qəribə yağışdan sonra 100-dən çox çuxur ilanların yaşayış yerlərini tamamilə yararsız hala saldı və onlar sığınacaqlardan sürünərək San Pier bölgəsinə hücum etdi. 6 fut uzunluğu olan zəhərli ilanlar 50-dən çox insanın həyatına son qoydu. Həmçinin saysız-hesabsız ev heyvanlarının ölümünə səbəb oldular. Sonradan bu zəhərli ilanlar vəhşi pişiklər tərəfindən məhv edildi. Lakin insanların başına gələn bu hadisə yalnız bir başlanğıc idi. 1902-ci ilin may ayının 5-də bölgədə başlayan torpaq sürüşməsi tsunamiyə səbəb oldu. Dəhşətli tsunami yüzlərlə insanın ölümünə səbəb oldu və nəhayət 3 gündən sonra Mont Pele dağında yerləşən vulkan yenə püskürməyə başladı. Qaynar lav şəhərin içinə axaraq buranı tamamilə yer üzündən sildi. Burada yaşayan 30 min əhalidən cəmi 2 nəfər sağ qaldı. Bu fəlakətdən sonra uzun illər keçsə belə, İtaliyada yaşayan insanlar hələ də bu hadisəni xatırlayır. Çində baş verən sel fəlakəti. Vətəndaş müharibəsinin getdiyi Çin 1928-1930-cu illərdə dəhşətli quraqlıqla üzləşmişdi. Lakin 1930-cu ilin dekabrında ölkədə güclü boran, ardınca isə aramsız leysan yağışları başladı. Nəticədə 1931-ci ilin avqustunda dünyanın ən böyük çaylarından olan Yansızı və Xuanxe məcrasından çıxır. Ətraf ərazilərdən yüksəkdə yerləşən Xuanxe-nin daşması xüsusilə dəhşətli fəsadlar yaradır. Çinin o zamanki paytaxtı Nankin sular altında qalır. Ümumilikdə 300 min kvadrat kilometr ərazini əhatə edən daşqın 40 milyon insanın zərər çəkməsinə, əkin sahələrinin sular altında qalmasına və müxtəlif yolxucu xəstəliklərin yaranmasına səbəb olur. Çin mənbələri dəhşətli daşqınlar zamanı 150 min insanın öldüyünü iddia etsə də, qərb alimləri son illərin araşdırmasına əsasən Xuanxe və Yansızı çaylarının daşması və sonrakı fəsadlar nəticəsində 3 milyon insanın həlak olduğunu müəyyən ediblər. Çində 1931-ci ildə baş verən bu hadisə tarixdə ən böyük miqyaslı və ən çox insan tələfatına səbəb olan sel fəlakəti sayılır. İraqın Bəsrə əyalətində baş verən kütləvi zəhərlənmə. 1971-ci ilin sentyabr ayında 90 min ton ağırlığında buğda və arpa kisələri İraqın Bəsrə şəhərinə gətirildi. Əslində isə gətirilən xarab buğda tayaları xəstəlik mənbəyi idi. Zərərin qarşısını almaq üçün Amerikadan gələn arpanı və Meksika buğdasını kimyəvi maddələrlə çəhrayı rəngə boyadılar. Təəssüf ki, kisələrin üstündə yazılan xəbərdarlıq yalnız ingilis və ispan dillərində idi. Təhlükəyə baxmayaraq Amerika və Meksikadan gətirilən toxumlar oğurlanıb az əhaliyə ucuz qiymətə satıldı. Xəcalət çəkən İraq hökuməti bu səhlənkarlığı gizlətmək üçün xoşagəlməz hadisəni ört-basdır etdi. Lakin 2 il sonra Amerikalı jurnalist tərəfindən aparılan araşdırmalardan sonra 1971-ci ildə 6530 insanın zəhərlənməsini təsdiq etdi. Artıq onlardan 459-u həyatını itirmişdi. Həmçinin 100 min insan zəhərlənmənin təsir nəticəsində görmə qabiliyyətini itirmişdi. Bəziləri kar, digərləri isə beyin zəhərlənməsindən əziyyət çəkirdi. Hindistanın Çantka meşəsində baş verən vəhşi fillərin hücumu.
1972-ci ilin yaz aylarında quraqlıqdan yanan Hindistanın Çantka meşələrində dəhşətli istilər başladı. Dözülməz hava şəraiti və susuzluq nəticəsində iyun ayının 10-da fil sürüsü 5 kəndə hücum edərək quranı viran etdi. Bu dəhşətli fəlakət nəticəsində 24 insan həyatını itirdi. Karib dənizində Meteo qasırğası. ...2016-cı ilin oktyabr ayında Meteo adlı güclü qasırğa Karib dənizi üzərindən keçdi. Qasırğa əsasən Haitiyə ziyan vurdu. Təbii fəlakət nəticəsində 102 nəfər həyatını itirdi. Meteoroloqlara görə Meteo qasırğası son 10 illikdə ən güclü təbii fəlakət olub. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olub dəstəkdə ola bilərsiniz.